Bu 44 gün necə keçib? Torpaqlarımızı azad elədik. Yəni, qana qan. Bu axırıncı 30 ilin müharibəsi, mübarizəsi deyil. Yəni, elə bir düşmənimiz var ki, buna etibarı yoxdur. Diplomatiya məsələsində necə ki, ağıl lazımdır. Bizim savadımız göstərildi orada. Bugünkü günləri bizim qonağımız Motivator layihəsinin fəxri üzvü və Azərbaycanın Braziliya Jiu-Jitsu Federasiyasının prezidenti və ondan başqa yeni yaranan Qara Papaq Fight Club promotionun rəhbəri prezidenti Aqil Acalovdur. Aqil, çox sağ ol gəldiyinə görə. Təşəkkür edirəm dəvət üçün. Mən bilirəm ki, bu 44 gün, ümumiyyətlə 28 ildən biz 28 il ümumi vaxtı, ancaq bunun 44 günü bizim üçün yəni çox gözlənilən və nəhayət ki, gözlədiyimiz bu 44 gün ərzində müharibənin sonu bitdi və bu 44 gün ərzində bilirəm həm də bir neçə dəfə sənə bir yerdə cəbhə xəttinə də gedmişik, yəni yardımla bağlı düz elədiyimiz cəmimizin 1%-in 1%-idir. Bu həmin o insanların qabağında ansılar ki, bugünkü günləri müharibədə iştirak ediblər. Ən azından çalışdıq ki, biz də nəsə eləyək. Birgə həm də özün yardımları olub. İndi bu barədə bütün informasiyanı istəyirəm, səndən öyrənim ki, bu 44 gün necə keçib. İlk növbədə təşəkkür edirəm bir daha dəvət üçün. Və çox gözəl bir mövzudur. Mən deyərdim ki, bu 44 gün mənim həyatımın ən xoşbəxt və eyni zamanda da ən kədərli günlərini yaşadım. Xoşbəxt günlərim ona görə ki, yəni hər gün qələbə sevinci, hər gün yeni ərazilərimizin işğaldan azad olması xəbərini eşidirdik. Bu bizi fəxirləndirirdi, qürurlandırırdı. Kədərli ona görə ki, yəni təbii ki, müharibədir. Böyük vətən müharibəmizdir bizim. Torpaqları işğaldan azad edərkən bu şəhid verməyimiz də bu təbii bir haldır, amma təbii olsa da insan kədərlənməyə bilmir. Yəni, bir sözlə desək, bu 44 gün mən düşünürəm ki, bir çox insanlara, deyərdim ki, bütün xalqımızda sevinclə kədər hissi bir-birinə qarışmışdır. Amma şükürlər olsun ki, Ali Baş Komandanın, ölkə başçısı Cənab Prezident İlham Əliyevin siyasi iradəsi, qətiyyətli mövqeyinlə və eyni zamanda da Azərbaycanın güclü ordusunun sayəsində biz bu günləri işğal altında olan torpaqlarımızı azad elədik. Biz deyərdim ki, öz qeyrətimizi, öz qürurumuzu, öz namusumuzu biz geri qaytardıq. Təmizlədik. Ən azından Xocalıda baş vermiş, o qətliyamı törətmiş mənfur düşmənlərin biz bu günləri cavabını layiqincə döyüş meydançasında verdik. Bir çoxlarının, belə deyək də, o dünyaya göndərdik, qisasımızı aldıq. Yəni, qana qan. Keçdi xəyalımdan öz gözəl yurdum, dumanlar başımda dastana döndü, dastana döndü. Keçdi xəyalımdan öz gözəl yurdum, dumanlar başımda dastana döndü, dastana döndü. Bizim mübarizəmiz ermənilərlə, yəni bu axırıncı 30 ilin müharibəsi mübarizəsi deyil. Bir əzəldən onlarla müharibə aparırıq və ömür boyu bizim bunlarla yəni, qarşı durmamız olub. İstəyərdim, özün də danışasan. Bu onu bir daha da göstərir və sübut edir ki, nə qədər qisas belə deyək də, hissinlə yaşayan bir illərdir, yaşayan bir xalq olsaq da, ordumuzda, məsələn, əskərlərimizdə nə qədər qisas hissi güclü olsa da, biz yenə də öz humanistliyimizi göstərdik, yəni mülki şəxslərə biz toxunmadıq. Təbii ki, bu, yenə deyirəm, bu bizim millətin qanındadır. Yəni, bu bizim, belə deyək, ümumiyyətlə biz tarixi boyu hər zaman humanist bir millət olaraq, humanist bir xalq olaraq tanınmışıq. Daha, yəni, bu da, yenə deyirəm, bu tarixdən qaynaqlar bəyək. Çünki qürur hissi ilə bunu qeyd edirəm bir çox efirlərdə, çıxışlarımda. Biz elə bir millətik ki,
biz dünyada 11 imperiya, 16 dövlət qurmuş bir millətik. Və tarixə nəzər yetirsək, bütün bu dövlətlərin, bütün bu imperiyaların dövründə bizimlə bərabər yaşayan azsaylı xalqlar hər zaman əmin-amanlıq içində yaşayıblar. Onların bütün hüquqları qorunub, onların bütün yəni fərqi yoxdur hansı dinə mənsub olur olsun. Hər zaman yəni hörmətlə yanaşılıb və onların belə deyək, öz dini mənsubiyyətinə və yaxud da irqinə yönə ayrı seçkili salmır. Hamımız hər zaman bərabər, kompakt, mehriban yaşamış. Amma təəssüflər olsun ki, belə deyək, düşmən sarıdan bizim biraz bəxtimiz gətirməyib ki, bizim erməni kimi düşmənimiz var. Nəyə görə bunu deyirəm? Çünki düşmən kimi düşmən deyildir. Bəli, çünki bizi necədir? Tarixi unutmaq olmaz. Və indən belə bizim borcumuzdur ki, tarixi unutmayaq. Bu günləri qələbə qazandıq, bəli. Bu günləri biz, zəfər bizimdir. Amma bu o demək deyil ki, ermənilər gələcəkdə yenidən bizə qarşı hücum etməyəcəklər. Yəni, bu qələbəni daima qoruyub saxlamaq lazımdır. Qələbəni biz qan tökə-tökə əldə eləmişik. Biz nə vaxtsa unutsaq bunu, öz şəhidlərimizin ruhuna xəyanət etmiş olarıq. Çünki bizim düşmənə, yəni elə bir düşmənimiz var ki, buna etibarı yoxdur. Biz onlara nə vaxt etibar etmişiksə, onlar əllərinə silah alıb bizim üstümüzə cumublar və qan tökülür. Tarixə nəzər salsaq, düşünərik ki, yəni bu təhlükə hər zaman ola bilər. Və bu təhlükəni də belə deyək, olmaması üçün, siz çox düzgün buyurdunuz. Məsələn, bizim güclü bu günləri dövlətimiz var, bizim bu günləri güclü ordumuz var. Azərbaycan xalqı, məsələn, bu günləri necə birlik məsələn, nümayiş elətdirdi, xalqla iqtidar arasında olan həmrəlik nümayiş elətdirdi. Bu həmrəlik hər zaman qorunmalıdır. Yəni, Azərbaycan dövlətçiliyinin ətrafında hər zaman sıx birləşmək lazımdır. Bu günləri müharibəni utduq, müharibədə qalib gəldik, amma indən belə də yəni Azərbaycan dövlətçiliyinin, Azərbaycan dövlətinin ətrafında yenə də sıx birləşməliyik. Sənin nəslin, Acalovlar nəsli, yəni hərbiçilik baxımından çox zəngin tarixə maliksiz. İstəyərdim, o barədə danışasan. Mən ilk növbədə hər zaman, yəni öz milli kimliyimlə, öz milli mənsubiyyətimlə hər zaman fəxr eləmişəm və hər zaman həyat boyu çalışmışam, bunu şərəflə daşıyam və şükürlər olsun da daşıyıram. Yəni, mənim bunu şərəflə daşımamağa haqqım yoxdur. Çünki mən elə bir şəcərənin nümayəndəsiyəm, elə bir kişilərin belə deyək, qanını daşıyıram ki, mənim bu günləri borcumdur bunu daşımaq. Eyni zamanda deyərdim ki, bu həm şərəflidir, həm də eyni zamanda çox məsuliyyətli bir yoldur. Məsələn, Osmanlı dövləti çökəndən sonra, imperatorluğu çökəndən sonra Türk tarixində, Türk dünyasında ilk dövlət qurmuş Qarapapaq türkləri olub, yəni Azərbaycan türkləri, o da Oğuzun bir qoludur. Və onun dövlət başçısı Emin bəy Acalov bəzi mənbələrdə Kars İslam Türk Cumhuriyyəti gedir, bəzi mənbələrdə Cənub-Qərbi Qafqaz Türk Cumhuriyyəti gedir. O dövlətin dövlət başçısı olub, bu ata tərəfdən. Ana tərəfdən isə bunu mən bugünkü gün böyük fəxr hissindən deyərdim ki, yəni 31 mart soyqırımının qisasını alan ermənilərin xalq qəhrəmanı sayılan General Nazarbəkyanın və onun ordusunu qılıncdan keçirdərək məhv edən, hətta deyərdim ki, ermənilərin bir tarixi kitabı var, erməni xalqının ən qanlı və ən qəddar düşmənlərinin siyahısı. İlk beşlikdə İsrəfil bəy Acalovun adı keçir. Yəni, bu insan Borçalı bəylər bəy olub. Yəni, bunun deməklə məqsədim nədir ki, bu insan tarixi boyu ermənilərə öz belə deyək, yerlərini göstəriblər. Və bu tarix də bizə məsələn üçün də
nesilden nesile necə bizə, yəni böyüklərimiz tərəfindən, məsələn bizə indi elə tarix var ki, məsələn o yazılmayan tarixdir, amma onu bizə məsələn başa salırdılar. Böyüklərimiz, nənə babalarımız ki, məsələn, ermənilərlə hansı münasibətlər olub, nə cür qırğınlar düşüb, onlar bizə neyniyib, biz onlar... Bəli. Və onu deyim ki, yəni bizim şəcərə Azərbaycan üçün, Türk dünyası üçün çoxlu sayda şəhid vermiş və çoxlu sayda, məsələn, elə Emin bəy ilə Sirəfil bəyə götürsək, hardasa 10 mindən çox erməni terrorçularını məhv etmiş bir insanlar olub. Yəni, qan alıb, qan verən bir şəcərənin nümayəndəsiyəm və bu günləri də mənim vətənimi sevməmək, vətənimi az sevmək, vətənimə az bağlı olmaq kimi mənim haqqım yoxdur. Mənim bu günləri həm daşıdığım milli kimliyimin, milli mənsubiyyətimin qarşısında, həm eyni zamanda da davamçısı olduğum o nəslin, o şəcərənin qarşısında mən bu günləri belə deyəydim, boynumun borcudur ki, mən vətənimi sevim, dövlətimi sevim və bu yolda öz fəaliyyətimi vururum. Artıq o azərbaycanlı deyəndə bizi də barmağla göstərəcəklər ki, bunlar vətən mövzusunda, bayraq mövzusunda bunlara toxunmaq olmaz. Və bu günləri biz dünyanın hansı ölkəsində olur olsun, addımlarımızı atanda başımızı uca tutaraq atacağıq. Heç kimlə çəkinmədən, heç kimlə utanmadan. Çünki biz deyirdik sülh, sülh. O bizi humanistliyimizi göstərir. Amma etiraf edək ki, biz sülh deyəndə bizə lağ edib gülənlər də var idi. Deyirdilər ki, 28. Siz sülhlə itirməmisiniz ki, o torpaqları sülhlə də geri alasınız. Yaxşı ki, sülh olmadı, açıqı deyim. Yaxşı ki, müharibə oldu və biz öz belə deyək də, qeyrətimizi, öz namusumuzu biz təmizlədik. Öz milli qürurumuzu biz bu günləri bərpa elədik. Və bu münasibətdə də mən şəhidlərimizin ruhu qarşısında baş əyirəm. Və bir daha Cənab Prezident Ali Başkomandanı İlham Əliyevə təşəkkürümü bildirirəm və Azərbaycan ordusuna, Azərbaycan zabitinə, Azərbaycan əskərinə hər birin qarşısında da baş əyirəm və təşəkkürümü bildirirəm ki, bu hissi bizə yaşatdılar. Bu günləri çox produktiv mövzulardan danışdıq. Yəni, bugünkü gün biləm ki, çox insandan maraqlı olacaq sənin fikirlərin və istəyərdim hansı bir axırıncı söz kimi, yəni axırıncı söz biləmək sözün çoxdur, şükür Allah, yəni ki, sözlərin çoxdur da biləm ki, sonda yəni bir fikrim var sənin, onu səsləndirmək istəyirsən. Bir daha təşəkkür edirəm dəvətiniz üçün. Sonda onu demək istəyirəm ki, bu gün Azərbaycan böyük bir ailədir. Azərbaycanda bir çox millətlər yaşayır. Özün, yəni Türk olaraq, Azərbaycan xalqının bir nümayəndəsi olaraq Azərbaycanda yaşayan o milli azlıqlara və digər millətlərə öz təşəkkürümü bildirmək istəyirəm. Talışına təşəkkür etmək istəyirəm, ləzgisinə təşəkkür etmək istəyirəm, yahudisinə təşəkkür etmək istəyirəm, rusuna təşəkkür etmək istəyirəm, udininə təşəkkür etmək istəyirəm və digər millətlərə sonsuz minnətdaram ki, biz burada öz Azərbaycan xalqı olaraq dinindən, milli mənsubiyyətindən asılı olmayaraq öz milli birliyimizi göstərdik. Çox sağ ol. Sənə də şimdi uğurlar arz edirəm. Bilirəm ki, sənin də işin, yəni hamımızın işi olduğu kimi dayanmışdır və təzə bir promotion yaradırsan, həmişə olduğu kimi keyfiyyətli bir şey yaradacaqsan və Qara Papaq promotionu inşallah bütün dünyada tanınacaq Allahın köməkliyinə. İnşallah, təbii ki, bizim bir amalımız var, bizim bir məqsədimiz var. Yəni, hərə öz sahəsində olur, biz də idman sahəsində ölkəmizi ən yüksək səviyyədə beynəlxalq arenalarda tanıtdırıq. Mən də sizə təşəkkür edirəm ki, yəni bizim idman fəaliyyətimizə də siz geniş dəstək olursunuz və bizim bundan da əlavə həm də iş birliyimiz var. Xeyirli olsun. İnşallah, inşallah. Bütün millətimiz adına xeyirli olsun. Yəni, bugünkü günləri o duyunu göstərdi ki, idman Azərbaycan üçün nə qədər vacib olduğunu, siyasi arena, o hansı ki, o diplomatiya
məsələsində necə ki ağıl lazımdır, necə ki cənab prezidentin savadı lazımdır. Yəni ümumiyyətlə bizim savadımız göstərildi orada. Həmçinin də idman arenasında biz çoxlu idmançılar yetişdirməliyik. Çoxlu medallar qazanmalıyıq. Çünki sağlam bədəndə sağlam ruh olar və bizim də ordumuzun, ölkəmizin sağlamlığı üçün idman çox vacibdir. Ona görə də bu yolda sizə uğurlar arzu edirəm. Çox sağ olun gəldiyinizə görə. Allah razı olsun. Sağ olun.